Suriyalılar artıq Afrinə dönməyə başladı. Türkiyə Silahlı Qüvvələrinin və Azad Suriya Ordusunun birlikdə keçirdiyi hərbi əməliyyatlardan sonra azad edilən kəndlər artıq məcburi qaçan sakinləri üçün təhlükəsiz olub. Amma bütün bunlara baxmayaraq, Türkiyə və Azad Suriya Ordusu Zeytun Budağı hərbi əməliyyatının 57-ci gününü yaşayır. Vəziyyət bir tərəfdən yaxşı görünə bilər, amma bu savaşın da görünməyən tərəfi var. Zeytun Budağının əməliyyatçıları 57 gün ərzində 3567 terrorçunu zərərsizləşdirib. Ayrıca terrorçulara aid xeyli sayda silah-sursat ələ keçiriblər. Suriyalıların geri döndüyü Dırsuvan bölgəsində də elə bir zamanlar terrorçuların yerləşməsi.